Spectre Rolls-Royce Motor Cars üçün yeni fəslin və markanın tam elektrikli dövrünün başlanğıcını müjdəliyir. Spectre Bakıda səbirsizliklə gözlənilən debütə edib. Rolls-Royce şirkəti tamamilə orijinal sinifin yaradılmasında yenilik yaradır. Ultra-lüks elektrikli Super Coupe. Spectre'ın ilk elan edildiyi andan onun Bakıya gəlişi büyük həyəcan yaradıb. Bugün biz Spectre'ı öz evimizdə qarşılamaqdan çox məmnunuq, deyə Improtex Motors şirkətinin baş direktoru Bayram Yaqubov bildirib. Zərifliyi və innovasiyanı birləşdirən Spectre heyrətamiz görünüşü ilə fərqlənir. İndiyə qədər Rolls-Royce-da quraşdırılmış ən geniş radiator barmaqlığına malikdir. Pantheon radiator barmaqlığı avtomobilin ön hissəsinə havanın birbaşa keçməsinə kömək edir. Avtomobilin qapıları eyni zamanda avtomobildə hərəkət hissi oyatmaq üçün 55 dərəcə bucaq altında dəqiq şəkildə yerləşdirilib. Spectre indiyə qədər olan ən rəqəmsal Rolls-Royce-dur. Mühəndislər mindən çox avtomobil funksiyası arasında pulsuz və birbaşa məlumat mübadiləsinə imkan verən inqilabi mərkəzləşdirilmiş kəşfiyyat sistemindən istifadə ediblər. Bu, sürülmə keyfiyyətini daha da yüksəldir. Spectre Rolls-Royce-un dünya miqyasında tanıdığı bütün keyfiyyətlərə malikdir. Səssizlik və çeviklik Rolls-Royce-un həqiqətən elektrikləşdirilməsinə nə qədər uyğun olduğunu göstərir.